hisslərin aldı məni, kəməndə saldı məni. Getmə, getmə, gəl gözəl, getmə, gəl. Amandır qoymayın, yar gözdən saldı məni. Getmə, getmə, gəl gözəl yar, getmə, gəl. Çəkmisən evlər yıxan gözünə, getmə, getmə, gəl. Getmə, getmə, gəl gözəl, getmə, getmə, gəl. Gözəl oldun, bəli. Çox sağ olun. Təqdim elə özünü. Sənə necə müraciət eləyək, adın nədir? Musa, adım Musadır. Musa. Neçə yaşın var? 20. 20. Wow. Maşallah da belə yetkin görünürsən. Musa, oxuyursan, işləyirsən? Mən oxuyuram, tələbəyəm. İqtisadiyyat üzrə oxuyuram. Əla. Sən nə yaxşı Azərbaycan mahnısı seçmisən. Ürəyimizi belə yağ kimi yayıldı. Bəli, bəli. Çox sağ olun. Yaxşı ki gəlmişsən. Yəni, ürəkdən gələn notlar var idi. Ürək var. Var, var, var. Söz tembrin gözəldir. Çox sağ olun. Yaxşıdır. Elə ki uğurlar olsun. Və yaxşı da mahnı seçmişsən. Doğrudan söz soruşursan. Səni tam oxu tərzi də birbaşa, yəni bu estrada aləminə, yəni bu tərzi uyğun gəlir. Həm doğmadır, həm istəyərik belə Azərbaycan səhnəsində bugünkü nəsildən sənin kimi bir ifaçı, içində bir gözəl səs rəngi olan, öz doğma musiqisinin dərk eləyərək oxumağı bacaran və üstəlik sən orada bir dənə qəşəng xalış dətdin. Mahnının içində çox xoşuma gəldi. Elə, sən Usa, gəl sən belə eləyək də. Seçimini elə oğul, yoxsa biraz sonra ayrı məsələlər başlayacaqsın. Aydın məsələdir də, ona görə danışmıram. Mən düzü gözləmirdim belə olmağını, biraz seçim arasında qalmışam. Musa, çox musiqilisən, çox. Bax gör kim sənə istədiyin bir şeyləri verə bilər. Hansı münsif? Mən ürəyimin səsini dinləsəm əgər. Qərar. Çox ciddi kirəşirsən. Bir qərar. Mübariz Tağıyev. Mübariz müəllim. Təbriklər. Ağır gəlir. Musa, təbrik eləyirəm. Təbrik eləyirəm əzizim. Uğurlar sənə. Musa, maladır. Sağ olun. Çox sağ olun, çox sağ olun. Şəxsən təbrik edirəm səni. Çox sağ olun. Çox yaxşı çıxışdı, uğurlu çıxışdı, yaxşı seçimdir. Növbəti mərhələlərdə gözləyirik səni. İnşallah, çox sağ olun. Uğurlar. Sağ olun. Sağ olun, təşəkkürlər. Sağ olun, çox sağ olun. Mübariz müəllim, təbrik edirik sizi. Həyat çox qəribədir. Ürəyin səsini dinlə, dinlədi də ürəyinin səsini.